Bu ikisi də Plant Light'dır. Meyvə tərəvəz yetişdirmək üçün. Bu 50 wattlıqdır, bu 100 wattlıq. İndi açaq birini. Onun askı sistemidir. Asmaq üçün. Bunun şeyi də var, ştativi də var. İndi göstərəcəm. Baxa görə verdiyi işıq necədir, əvvəl onu yoxlayaq. Deməli, gedir ağ balasa, sarı, ağ, sarı, bunlar belə gedir. Qırmızılar belə gedir. Ortada bir dənə ultrafiolet var, bir dənə rozu var. Belə. İndi 100 wattlığı açaq. Eynilə burada da askı sistemi var. Böyüdə isə burada bir dənə ultrafiolet var. Bir rozlu buradadır, bir rozlu buradadır. Bunlar qırmızıdır, kənarları belə. Ştativi var belə. Eynidir. Bu ştativin üstünə bağlanır. İşıq da buna bağlanır belə. İndi göstərir. Ştativ uzanandır. Bu cümlə. Bu uzanır, boy. 3 dənə hissədən uzana bilər. Mən indi birini uzadıram. Göstərmək üçün. Belə. Başındakını açıq. Şimdi belki bir ağlar mükemmel. Bunu bağlayırıq onun başına. Onun özünə də işığı bağlayırıq. Görürsünüz burada yerləri var, kronşteyn. Açırıq. Keçiririk bura. Buradan boşaldırıq nə qədər bizə lazımdır. Bunu belə bağladım bura. Bunu buradan istədiyiniz qədər əyə bilərsiniz. İstiqamətləndirə bilərsiniz. Sonra lazımdır. Belə. Bunu yandırırıq. Belə. Belə. Bunu qaldırmaq da olur. Mən elə birini açmışam da. Bu işləri açacağım. Uzanacaq biraz da. Biraz da. Önce bütün açacağım. Biraz da. Baxın sonunda uzanır. Bu boyda oldu. Yəqin ki bu qədər açmaya ehtiyac olmayacaq. Bitkilərə yaxın olsa yaxşıdır bu. Ştativ yığılanda belə kompakt olur. Görürsünüz burada hətta yer var ki ayağı keçir bu yerlərə.